Azərbaycanda noyabrın 30-unda Dövlət Sərhəd Xidmətinin hərbi helikopterinin Xızır rayon ərazisində yerləşən Qara Heybət aviasiya poligonunda təlim uçuşları yerinə yetirərkən qəzaya uğraması ətrafında spekulyasiyalar hələ də davam edir. Əvvəlcə həmin günü xatırlayaq. Hadisə saat 10:40 radələrində baş vermişdi. Bundan az sonra Dövlət Sərhəd Xidməti və Baş Prokurorluq birgə məlumat yaydı. Hamı hadisədən bu məlumatla xəbər tutdu. Hadisədən dərhal sonra hər iki qurumun nümayəndələri helikopterin qəzaya uğradığı əraziyə yollandılar. Dövlət Sərhəd Xidmətinin rəis müavini jurnalistlərə açıqlama verdi. Baş prokurorun birinci müavini, Dövlət Sərhəd Xidmətinin rəisi brifing keçirdilər. Hadisə ilə bağlı cinayət işi başlanılıb. Hazırda hadisənin səbəbləri ilə bağlı istintaq hərəkətləri davam edir. Baş prokurorun böyük köməkçisi dekabrın 6-sında bildirdi ki, hadisənin araşdırılması üçün xüsusi komissiya yaradılıb. Helikopterin qara qutusunun Azərbaycanda və ya xaricdə olduğu barədə məlumatlar isə istintaq sirri kimi saxlanılır. Göründüyü kimi istintaq sirri sayılmayan bütün məlumatlar vaxtında ictimaiyyətə çatdırılıb və bu məsələ ətrafında spekulyasiyalar üçün yer qoyulmayıb. Biz isə tamaşaçıların diqqətini 28 il əvvələ, 1993-cü ilin martına yönətmək istərdik. Martın 23-də Ağdara rayonu ərazisində Azərbaycanın helikopteri vurulub. Amma bugünə qədər heç bir yerdə bu barədə bir cümlə belə tapmaq mümkün deyil. Bu hadisənin şahidləri arasında sağ olanlar da çoxdur. Helikopter vurulduqdan dərhal sonra ora çatan hərbi reportyor da hər şeyi xatırlayır. Mən orada çəklişdə idim, tez-tez olardım çəklişlərdə. Deməli, elə oldu ki, mən polis idarəsinin qarşısındaydım və bizi həmən günü orada bir iki nəfər yaralandı. Mən həmən çəklişlərə aparmışdım və o çəklişlərdən 2 saat sonra helikopter vurulur, bizim helikopter. Elə olur ki, mən o helikopteri elə çəkirəm ki, gedirəm çəkməyə, helikopter yanır, yanılı vəziyyətdə. Yəni, orada danışırlar, ora hansı ki bir pilot var, pilot çıxış eləyir. Füzuli adında bir yoldaşdır, familiyası yadında qalmayıb. O Füzuli çıxış eləyir ki, orada mən də minməliydim həmin helikopterə. O tərtərdən Ağdəriyə gəlib çatmadığı üçün o helikopter qalxın. Yəni, mənə bilsiz maraqlı nədir? Əsas odur ki, biz nəyə görə o illərdə o hadisəni göstərmədik, o baş verən hadisəni? Niyə bu illərlə gizlətirdi? Nəyə görə bu xalqla, dövlət olaraq bunu o illərdəki hakimiyyət gizlətdi? Mənə bu çox qaranlıq qaldı, maraqlıdır. Yəni, nəyə görə bunun üstü açılmadı? Vertolyot göydə bir quruq bab belə fırlandı. Komandir çığırdı, İqır normal özünü düzgün aparginə vertolyota oturdu. Ondan sonra vertolyot bab bu şalbanı yanına biz aşağıda belə yenəndə daha biz görmədik. Buradan ki tüskü qalxanda komandir məni apardı, düşüb Dağdərədə, dedi oradan diginə vay niyə bir dənə BTR-dən, tankdan gəlsin, xətiyə oranı bir kırvat eləsin. Biz uşaqları ya yanıqdı, meydidi, sağdı, götürək. Mən də qaçdım ora, elə tank BMP olmadı, uşaqların pozisiyada. Bunlar piyada qaçırdı, bunların da ancaq qaçdım, gəldim bura ki. Vertolyot bu, mən bu sifətdə çatdım, belə bu halda gördüm. Göründüyü kimi helikopterin uçuş heyətinin naqibəti bugünə qədər məlum deyil. 28 il əvvəl hadisə ilə bağlı nə normal istintaq aparılıb, nə də işgəncə bu barədə məlumatlandırılıb. Bəli, mən özüm bu